Su təmizləyici qurğular sayəsində Şuşa hər gün 5 kubmetr su ilə təmin olunacaq. Bu, qurğular kompleksində aparılan bərpa işləri ilə mümkün olacaq. Belə ki, kompleksdə artıq 12 qum süzgəci, daxili kommunikasiya xəttləri və digər hidrotexniki avadanlıqlar bərpa olunub. Qeyd edək ki, Şuşa şəhərinə içməli su mövcud Kiçik Kirs Zarslı mənbələrindən, həmçinin Zarslı çay su anbarından veriləcək. Şuşanın baş planına uyğun hazırlanan layihəyə əsasən burada 24 kilometr magistral su kəməri, 44 kilometr içməli, 42 kilometr tullantı və 41 kilometr yağış su şəbəkələri inşa olunacaq. Şəhərdə formalaşan tullantı sularının tam təmizlənib zərərsizləşdirilməsi məqsədi ilə məhsuldarlığı sutkada 8000 kubmetr olan qurğu inşa ediləcək. Qurğunun gücü gün ərzində 5000 kub su təmizləyərək şəhərin demək olar bütün sahələrinə su ilə təmin edir əhalini. Hal-hazırda Şuşa şəhərində 3500-dən çox əhali yaşayır və bu əhalini su ilə müasir tələblərə uyğun olaraq təmizləyən təmiz su ilə təmin olunur. Bura gələn sular iki mənbədən gəlir. Kiçik Kirs dağlarından çay məcrasından gəlir və Zarslı çay məcrasından gələrək şəhərə daxil olur, bir yerdə qurğuya daxil olurlar və qurğudan təmiz su ilə çıxıb şəhərə verilir.